Deməli, salam əziz və dəyərli dinləyicilər, mən bugün sizə Dəli Kür əsərinin həm oxusunu, həm də təhlilini vermiş olacağam. Düzdür, əsərin sonunda ümumi təhlili var, lakin biz əsəri oxuya-oxuya da əsas məqamlara toxunacağıq. Deməli, əsəri başlayaq oxumağa. Birinci hissədir. Göytəpə kəndinin yastığı, qazma daxmaları Kürün sahilinə qədər səpələnmişdi. Hansı kənddən söhbət gedir? Göytəpə. Bu il yağınıqlıq olduğundan otlar vaxtından əvvəl göyərmiş, yazın ilıq nəfəsini duyandan sonra isə püskürüb qalxmışdı. Deməli, yağıntılı keçmişdi. Kürə enən cığırlara da ot basmışdı. Zərnigar xanım bunların heç birini görmürdü. Kim? Zərnigar xanım. O, başını göy məhəccərli eyvanın dirəyinə söyküyüb, için-için ağlayırdı. Tez-tez kəlağayısının ucu ilə gözünün yaşını silir, mən bu dərdə necə dözüm, kimlə imdad istəyim deyə inildəyirdi. Kürün o tayında hündür qovaqların seyrəlib yulğunluğun başladığı yerdə 5-6 qaraltı görünürdü. Harda? Kürün o tayında. Nə görünürdü? 5-6 qaraltı. Zərnigar xanım dikəldi. Oğlu Şamxalın da orada olduğunu yəqin etdi. Kimin? Oğlu Şamxalın. Şamxal üst başını çırpıb kəmərini daraltdı. Gümüş dəstəkli xəncərini yana çəkdi. Deməli, xəncəri gümüş dəstəkli idi. Yaxşı, bəs qızıl dəstəkli qılınc kimin idi? Bir dənə əsər var deyə. Qazan xan oğlu Uruz bəyin onun isə xəncəri necə idi? Qızıl dəstəkli idi. Aha, deməli, deyir ki, gümüş dəstəkli xəncərini yana çəkdi. Zərnigar xanım oğlunun qabağına gəldi. Şamxal anasını gözü yaşlı görüb evdə bədbəxt bir hadisə baş verdiyini zənn etdi. Deməli, anasını gözü yaşlı görür və zənn eləyir ki, evdə nəsə bir bədbəxt hadisə baş verib. Şamxal anasına yaxınlaşdı. Qolundan tutub diqqətlə üzünə baxdı. Yenə nə olub? Niyə gözünün yaşını 10 yerindən əliyirsən? Yenə niyə ağlayırsan? Belə atan ölmüş, təzə eşqə düşüb. Arvad deyir, daha da kövrəldi, önlüyünün ətəyi ilə gözlərini silib, hikkəsindən boğla-boğla. Belə atan ölmüş, təzə eşqə düşüb, bala, deyə Zərnigar xanım göz yaşına ara verib səsini ucaltdı. Bizi el içində biabır edib. Heç ərli boylu qızı olan, sənin kimi oğul böyüdən kişi də belə iş tutarmı? Şamxal dinmədi. Zərnigar xanım irəli gəldi. Əllərini belinə qoyub Şamxalın qabağında dayandı. Deyəsən, mənim dediklərimi qulaq ardına vurursan. Atan ölmüşün tərəfini saxlayırsan, yoxsa inanmırsan? Gəl, yaxın gəl. Gör atan sənə nə yaxşı ana gətirib. Şamxalın rəngi qaçdı. Bayaqdan qorxu içində küncə qısılıb titrəyə-titrəyə qardaşının hərəkətlərinə göz qoyan Salatın özünü Şamxalın üstünə saldı. Kim? Salatın. Əllərini tutub yalvardı. Deməli, Salatın neynir? Şamxalın əllərini tutub yalvarır. Qurbanın olum Ayqağa, evimizə qan salma, amanın bir günüdür. Əlini qana bulama. Şamxal bacısını itələyib kənara yıxdı. Əlini sallamalı kəmərindən asdığı xəncərin gümüş dəstəyinə yetirdi. Qızının dizin sürünüb əl çəkmədiyini görən Zərnigar xanım, bircə belə dur, gedənin əl ayağına dolaşma, deyə Salatının hörüklərindən tutub dartışdırdı. Deməli, qızına mane olur ki, o dəymə də, gedəyə deyir, mane olma. Yəni, qoy gelib döysün də, təzə arvadı. Şamxal qorxusundan uçunan bu gəlinin öz tərəflərindən olmadığını dərhal bildi. Baxan kimi bilir ki, öz tərəflərindən deyil. Görünür, atası onu hardansa Kürün aşağısındakı uzaq kəndlərin birindən gətirmişdi. Gəlinin gözəlliyi Şamxalı yumuşaltdı. Baxın, burada deməli, Şamxala təsir edən nə olur? Gəlinin gözəlliyi. Onun qolları boşaldı. Bunu hiss edən Zərnigar xanım oğlunun üstünə qışqırdı. Hə, niyə durdun? Bu saat onun saçını biləyinə dolayıb sürməsən kişi deyilsən. Deməli, birbaşa buna neyir? Bunu sanki belə qızışdırır ki, gəlinin üstünə salsın. Tez ol. Ani olaraq fikrə gedən Şamxal anasının sözlərindən sonra gəlinə yaxınlaşdı. Dur, şələküləni yığışdır, rədd ol buradan. Yolun altı ilə gəlibsən, üstü ilə qayıt xarabana. Bunu deyən kimdir? Şamxal. Gəlin sapsarı saralsa da özünü sındırmadı. Onun qanı qaçmış dodaqları aralandı. Məni sən gətirməyibsən ki, evdən qovursan. Hirsindən rəngi ağappaq ağarmış Şamxal gəlinin üstünə yeriyib boğuq bir səslə qışqırdı. Bu saat rədd ol buradan, yoxsa bağırsaqlarını ayağına dolayaram. Gəlin gözünü də qırpmadı. Qeyrətli kişi qadına əl qaldırmaz. Hünərin varsa get atanla haqq hesab çək. Bunu deyən kimdir? Gəlin. Deyir ki, qeyrətli kişi qadına əl qaldırmaz, hünərin varsa get atanla haqq hesab çək.
Artıq Şamxal dözə bilmədi. O ayaqlarına döşənib sürünən bacısının üstündən keçib irəli şığıdı. Gəlini saçını biləyinə dolayıb yerə yıxdı. Təpiyinin altına salıb döyəclədi. Deməli gəlini döyür. Arvadların qışqırtısı bir-birinə qarışdığından ovdan qayıdan Cahandar ağanın həyətdə dayandığını heç kəs görmədi. Deməli hara getmişdi? Ova getmişdi. Və gözünü qan örtmüş Şamxal isə getdikcə qızışır, gəlini sürüyüb evdən bayıra atmaq istəyirdi. Birdən gələn var gücünü toplayıb ayağa durdu. Qabarıq sinəsini irəli verib Şamxalın üstünə qışqırdı. Vur, niyə durubsan? Əlin ayağın niyə titrəyir? Arvadı öldürməyə nə var ki? Vur. Şamxal xəncəri sıyırdı. Polad tiyə havada parıldadı. Ayağını üzəngidən yenicə çəkən Cahandar ağanın gözü pəncərəyə sataşdı. Şamxalın xəncəri gəlinin başına endirmək istədiyini gördüyü ilə tüfəngi hərləmək bir oldu. Güllə açıldı. Şamxalın əlindəki xəncərin tiyəsi iki bölünüb evin ortasına düşdü. Buradan da biz görürük ki, Cahandar ağa nə qədər mahir nişançıdır. Bir anlığa hamı daş kimi donub qaldı. Salatının ürəyi keçdi. Deməli, burada Salatının ürəyi gedir. Yazıq Salatın özünü həba edib burada. Cahandar ağa ağır bədəninə yaraşmayan bir çevikliklə atılıb içəri keçdi və hələ də özünə gələ bilməyən oğlunun üstünü aldı. Şamxal bir əlindəki dəstəyə, bir də hələ də gülləsindən tüstü çıxan tüfəngə baxdı. Cahandar ağa qolunu hərləyib oğluna bir şillə çəkdi. Deməli, oğlunu vurur. Şamxal gözləmədiyi bu zərbədən dik atlı bir pişik cəldliyi ilə geri sıçradı. Onun gözlərində qığılcım oynadı. Ata ilə oğul döyüşə hazırlaşan buğalar kimi qabaq-qabağa dayandılar. Şamxal quzğun kimi üstünə gələn atasından əvvəlcə qorxdu. Onun nəzərində kişi getdikcə böyüdü və nərildəyərək ov üstünə atılmağa hazırlaşan heybətli bir pələngə döndü. Lakin o özünü ələ aldı və birdən atasının üstünə atıldı. Deməli, bəzən testlərə düşür ki, şillə vurandan sonra oğlan çıxır gedir də, amma belə deyil. Baxın, görürsünüz, hələ də davam edir və hələ də yenidən atasının üstünə atılır. Oğlunun qəfil hücumunu gözləməyən Cahandar ağa tüfəngin qundağı ilə Şamxalın sinəsindən vurub yerə sərdi. Deməli, nə ilə? Tüfəngin qundağı ilə onu vurub yerə sərir. Sonra da təpi ilə döyəcləməyə başladı. Zərnigar xanım özünü kişinin qabağına atdı. Dili dolaşa-dolaşa yalvarmağa başladı. Elə bunu qızışdıran da budur, indi gəlib ortalığa. Ah kişi, ağlını başına yığ. Uşaqdan əl çək. Onda taxsır yoxdur. Öldürürsənsə məni öldür. Aya, qurbanın olum, vurma, yazığam, evimi yıxma. Salatın yavaş-yavaş özünə gəldi. Sürünüb atasının ayaqlarına döşəndi. Yenə Salatın indi bayaq qardaşının ayaqlarına döşənirdi, indi atasının ayaqlarına döşəndi. Üzünü torpağa sürtdü. Bir göz qırpımında hadisədən çaşıb qalan gəlin yerindən tərpənə bilmədi. Kişi onun nəzərində getdikcə böyüyüb dağa döndü. Baxın, deməli, bir bayaq pələngə dönmüşdü. Kimin gözündə? Şamxalın gözündə. Bir də dağa dönür kimin gözündə? Deməli, gəlinin gözündə. O irəli atlı biri bədənini qabağa verdi. Cahandar ağanın ağır yumruqları kürəyinə dəysə də diz çöküb kişinin ayaqlarına qucaqladı. Bəsdir, ay insafsız. Yazıqda tutar qalmadı. Deməli, bunu deyən kimdir? Gəlindi. Onu yox, mən başı batmışı öldür. Öldür ki, bir yolu canım qurtarsın. Deməli, Cahandar ağa onun hönkürtüsünə baxmayıb, yenə də oğlunun üstünə yeridi. Nökərlər səs-küyə tökülüşüb gəldilər. Tapdığı bir sıçrayışla özünü araya saldı. Deməli, kim tapdıq? Cahandar ağa onun enli kürəyinin arxasında qalan Şamxalı görə bilmədi. O biri nökərlər isə Şamxalın dartınmasına fikir vermədilər. Çəkə-çəkə onu çardağın yanına apardılar. Hara aparırlar? Çardağın yanına aparırlar. Şamxal birbaş sahilə indi. İndicə baş verən əhvalatın təsirindən yaxasını qurtara bilməyən Şamxal yarğanın kənarında oturdu. Cahandar ağanın heybətli nəriltisi yenidən onun qulaqlarında səsləndi. Yox, mən bir də onunla üz-üzə gələ bilmərəm. Bunu deyən kimdir? Şamxaldır. Deyir, yox, mən bir də onunla üz-üzə gələ bilmərəm. Yəqin kişinin indi məndən zəhləsi gedir. Baxın, bu Şamxalın, belə deyək, zənnincə belədir. Deyir, yəqin kişinin indi məndən zəhləsi gedir. Bəzən testlərdə salırlar ki, həqiqətən Cahandar ağanın bəs Şamxaldan zəhləsi gedir. Bu belə deyil. Sadəcə Şamxal belə fikirləşir. Harda görsə yenə üstümə cumacaq. Şamxal bir dəstə qızın deyir, bəs yəqin ki, deyir, kişinin məndən indi zəhləsi gedir. Harda görsə üstümə cumacaq.
Şamxal bir dəstə qızın yarğanın qaşı ilə suya endiyini görüb ayağa qalxdı. Buradan uzaqlaşmağı qərarı aldı. Hamı evə çəkildi. Cahandar ağa isə qapıda hərlənir, pəncərəsinə zəif işıq gələn otağa yaxınlaşa bilmirdi. İndi o nə etməli idi? Öz hərəkətlərinə necə bəraət qazandırmalı idi? Qəlbinin dərinliklərində haqsızlığını duyurdu. Bax görün nə deyir? Deyir ki, qəlbinin dərinliklərində haqsızlığını duyurdu. Yəni əslində səhv elədiyinin fərqindədir də. Bu hadisənin belə sakitcə gəlib keçməyəcəyini, evdə hər gün dava-dalaş düşəcəyini aydınca görürdü. Kişi lap darıxdı. Ona elə gəldi ki, bu saat Qori müəllimlər seminariyasında oxuyan oğlu Əşrəf qapını açarıb içəri girəcək, qaşlarına çatıb: "Ata, eyib deyilmi? Bu nə işdə tutmusan?" deyəcəkdi. Bu da deməli kimin zənnidir? Bu da Cahandar ağanın zənnidir ki, bəs oğlu girəcək içəri. Kim? Əşrəf. Harda oxuyurdu Əşrəf? Qori müəllimlər seminariyasında oxuyan Əşrəf. Deməli, deyəcək ki, ata eyib deyilmi? Bu nə işdə tutubsan deyəcəkdi. Sonra da baş götürüb evdən gedəcək. Bir daha buralara üz çevirməyəcəkdi. Gecədən xeyli keçmiş, kəndin aşağısında itlər hürüşdü. Ucqardakı qara damdan kiminsə səksəkəli səsi eşidildi. Aya, adam, kimsən? Şamxal Çərkəzə cavab vermədi. Deməli, Şamxaldır, aşağıda dayanan kimdir? Çərkəz. Yavaş-yavaş evə yaxınlaşdı. Qara damın qabağındakı çardağın dirəyini özünə dalda edən Çərkəz qaraltının kim olduğunu bilənə qədər əlini tüfəngin tətiyindən çəkmədi. Şamxal çaxmaq şaqqıltısını eşidib dilləndi. Mənəm, nə səs-küy salıbsan? Çərkəz Cahandar ağagildə olan hadisəni bilsə də, baxın, Çərkəz Cahandar ağagilin evində olan hadisəni bilirdi. O özünü elə apardı ki, güya heç nədən xəbəri yoxdur. Kənd yuxuda idi. Şamxal yata bilmirdi. Elə bil yuxusu ərşə çəkilmişdi. O bir daha evə qayıtmayacağını qərara alsa da, hələ nə edəcəyini müəyyənləşdirə bilmirdi. Bir dəfəlik kənddən çıxıb getsəm necə olar? Özümə bir daxma düzəldəcəyəm. Kənddəki qızlardan birini də gətirib qoyacağam evə. Şamxal durub yerində oturdu. Yenə fikir onu götürdü. Mələyin yoxa çıxması xəbərini eşidəndən yarımca saat sonra Allahyar yola hazırlaşdı. Artıq buradan sonra görürsünüz ayrı bir mərhələ başlayır. Təbii ki, bu qısaldılmış versiyadır, amma yəni buradan artıq yeni hadisələr başlayır. Deyir, mələyin yoxa çıxması. Deməli, gəlinin adı kim idi? Nə idi? Mələk idi. Mələyin ərinin adı nə idi? Allahyar. Və mələyin yoxa çıxması xəbərini eşidəndən yarımca saat sonra Allahyar yola hazırlaşdı. O mələyin evdən baş götürüb getməsini heç cür ağlına sığışdıra bilmirdi. Allahyar kəndə çatan kimi mələyin əmisigilə adam göndərib məsələni öyrənməyə qət etmişdi. Deməli, mələyin əmisigilə adam göndərir. Əgər çıxıb əmisigilə gedibsə, onda özündən küssün. Heç kəs ona minnət etməyəcəkdi. Əgər getməyibsə, elə məsələdə bunda idi. Allahyarı narahat edən də bu idi. Allahyar səhər tezdən nökəri yola salandan sonra atı minib Kürün sahilinə indi. O nə qədər çalışsa da sirr açılmış, mələyin yoxa çıxması hamıya məlum olmuşdu. Deməli, Allahyarın dodaqları astadan tərpənir, titrək barmaqları tüfəngin tətiyində oynayırdı. Şamxal kəndin kənarında biçənəklərin üst tərəfindəki təpənin qaşında özünə ev tikdi. Harda? Deməli, kəndin kənarında, biçənəklərin üst tərəfindəki təpənin qaşında. Kənd cavanları ona kömək etdilər. Şamxalın Güləsəri götürüb qaçması xəbərini eşidəndə Cahandar ağa 3 gün, 3 gecə ağzı üstə yatdı. Baxın, Güləsər bilirsiniz kimdir? Güləsər, burada var idi, bayaq, bir saniyə, burada var idi, Çərkəz. Bax, Çərkəzin bacısıdır Güləsər. Və Cahandar ağa bunu eşidəndə 3 gün, 3 gecədir üzü üstə yatdı. Bax, 3 gün, 3 gecə üzü üstə yatdı. Bunu kimdən oxşar götürə bilərik? Koroğlu ilə oxşar götürə bilərik. Amma Cahandar ağa niyə yatır 3 gün, 3 gecə ağzı üstə? Çünki Güləsər aşağı təbəqənin nümayəndəsi idi. Belə deyə də varlı, hallı bir insan deyildi də, varlı, hallı bir ailədən deyildi. Cahandar ağanı bu xasiyyətinə görə, xarakterinə görə əslində Xurşudbanu Natavandakı deməli Knyaz Xasay ilə eyni götürə bilərik. Nəyə görə? Knyaz Xasay da əslində belə deyək, aşağı təbəqənin nümayəndələrinə biraz üstdən aşağı baxırdı. Hətta onları qara cəmaət adlandırmışdı. Burada da indi Cahandar ağa. Amma 3 gün, 3 gecə üzü üstə yatmağın kimlə oxşar götürürük? Təbii ki, Koroğlu ilə. Harda? Həmzənin Qıratı qaçırması qolunda.
Deməli, hirsindən gözləri qan çanağına döndü. Kişinin əlindən xata çıxa biləcəyini düşünəndə evdəki arvadlar yarpaq kimi əsdilər. Cahandar ağa Şamxalı yaddan çıxarmaq üçün o biri oğlunu xatırladı. Təsəvvür eləyin ki, Şamxalı yaddan çıxarmaq üçün Əşrəfi xatırlayır, o biri oğlunu xatırladı. Görəsən Əşrəf bu saat nə edir? Evdə olanları eşidibmi? O da mı məndən üz döndərəcək? Yox, Əşrəf ağıllı baladır. Şamxalın tayı deyil. Baxın, görürsünüz, bunu da nə ilə oxşar götürə bilərik bu hissəni? Müsibət Fəxrəddində Rüstəm ki, Mahmudla Rəşidin arasında fərq qoyur. Deyir Rəşid belə, Rəşid elə, amma Mahmudu deyir ki, bəs Mahmud deyir, onsuz da belədir də, qan almaq kimi şey onda ola bilməz filan bəşmada, onu fərsiz kimi görür. Bunda da belədir. Sanki burada Əşrəfi üstünü tutur, amma Şamxalı o qədər də istəmir. Və gəlir ikinci hissəyə. Deməli, Göytəpə kəndinin ucqarında, Xır yolunun üst tərəfində 3 otaqlı bir bina. Deməli, harda? Yenə Göytəpə kəndinin ucqarında, Xır yolunun üst tərəfində 3 otaqlı bir bina. 3 otaqlı bir bina. El arasında bura Zayir deyərdilər. Zayezjik dom sözünün el arasında işlənən şəkli deməkdir Zayir. Qocalar deməli buna nə deyirlər? Zayir. Qocalar deyirlər ki, düz bir il gecəli gündüzlü işləyəndən sonra yol hazır oldu. Deməli, bir il işləyəndən sonra yol hazır olur. Yolun kənarındakı ev isə sahibsiz qaldı. Həmin bu 3 otaqlı bina sahibsiz qaldı. 2 il bundan əvvəl bura 24-25 yaşlı bir oğlan gəldi. Neçə il əvvəl? 2 il bundan qabaq. 24-25 yaşlı bir oğlan. Cəmaət arasında bir müddət ona Poçt Əhməd, sonra isə şapka geydiyinə görə Rus Əhməd dedilər. Deməli, birinci nə deyirlər? Poçt Əhməd deyirlər, sonra nə deyirlər? Rus Əhməd. Yaxşı, Rus Əhməd nəyə görə deyirlər? Çünki şapka geyinirdi. Ruslar adətən şapka qoyurlar, ona görə yəqin. Əvvəllər ona heç kəs yaxın durmazdı. Xaçpərəstlə nə işimiz var deyə uzaq gəzərdilər. Deməli, xaçpərəstlə nə işimiz var deyə uzaq gəzərdilər. Ancaq yavaş-yavaş ona isnişdilər. Rus Əhməd bəzən Zayejin eyvanında oturub kitab oxuyardı. Bəzən də uşaqları başına yığıb məzəli söhbətlər edər. Uzaq yerlərdən, qalın meşələrdən, izdihamlı şəhərlərdən, böyük çaylardan, boranlı çovğunlu diyarlardan söhbət açardı. Bu uşaqların içində Cahandar ağanın kiçik oğlu Əşrəf də olardı. Poçtalyonun qapısı döyüldü. Əşrəf içəri girdi. Əlindəki böyük bağlamanı yavaşca pəncərənin qabağına qoydu. Stolun üstündə səpələnmiş kağızlara nə isə yazan Əhməd qanrılıb baxdı. Ay, xoş gördük səni, demək gəldin. Demək gəldin, çox yaxşı. Bəs bu nədir? Anam göndərdi. Əhməd lələ dedi ki, adam qəribə hörmət edər. Həmin bu bağlamanın da içində nə idi? Bağlamanın içində olan da bildirçin idi. Bildirçin vurmuşdular. Şamxalla bir yerdə ova gedib bildirçin vurmuşdular. Uzun versiyası da var, burada yoxdur, qısaldıblar. Ay, xoş gördük səni, demək gəldin, çox yaxşı, bəs bu nədir? Anam göndərdi, Əhməd lələ dedi ki, adam qəribə hörmət edər. Onlar sustular, Əşrəf kitablara baxdı. Bunların hamısını oxumusanmı? Əşrəf deyir ki, bunların hamısını oxumusanmı? Oxumuşam, səni də öyrədəcəyəm. Bunu deyən kimdir? Əhməd, Rus Əhməd. Rusca yazmağa da, oxumağa da biləcəksən. Mənim bir-iki dostum var, onları da öyrədərsənmi? Bunu deyən kimdir? Əşrəf. Niyə öyrətmirəm? Qoy gəlsinlər. Elə otağın birini boşaldıb sinif eləyərik. Özümüzün məktəbimiz olar. Təpələrin ətəyindəki yolla irəliləyən fayton kəndə yaxınlaşırdı. Deməli, buradan yeni bir hissə başlayır. Təpələrin ətəyindəki yolla irəliləyən fayton kəndə yaxınlaşırdı. Fayton kəndə yaxınlaşır. Atlar yorulmuşdu. Faytonda oturan müsafir sakitcə ətrafı seyr edirdi. Müsafir yəni qonaq. Faytonçu geri qanırıldı. Bağışlayın cənab, adınızı da bilmirəm. Aleksey Osipoviç. Deməli, faytonda oturan qonağın adı nə imiş? Aleksey Osipoviç. Aleksey Osipoviç hələ 4 il əvvəl Qori Seminariyasının pedaqoji şurasında olan mübahisənin xatırladı. Deməli, Aleksey Osipoviç hələ deyir, neçə il bundan qabaq, 4 il bundan qabaq olan Qori müəllimlər seminariyasında deyir, pedaqoji şurasında olan mübahisəni xatırladı. Seminariyanın direktoru Dimitri Semyonov müsəlman şöbəsinin açılması məsələsini irəli sürmüşdü. Kim? Dimitri Semyonov. Nəyi irəli sürmüşdü? Deməli, müsəlman şöbəsinin açılması məsələsini irəli sürmüşdü. Şurada böyük mübahisə qalxmışdı. Yeni şöbənin açılmasına qəti etiraz edənlər var idi. Elə həmin axşam Semyonov Aleksey Osipoviçin yanına çağırdı. Semyonov sakitcə sözə başladı.
Deməli, nəyin üstündə mübahisə düşmüşdü? Burada müsəlman şöbəsinin açılması məsələsinin üzərində belə deyim, mübahisə düşmüşdü. Burada deyir, böyük mübahisə qalxmışdı. Yeni şöbənin açılmasına qəti etiraz edənlər də var idi. Elə həmin axşam Semyonov Aleksey Osipoviçi yanına çağırdı. Amma Dmitri Semyonov, yəni belə deyək də, razı idi ki, müsəlman şöbəsi açılsın. Osipoviçi yanına çağırdı. Semyonov sakitcə sözə başladı. Çara və hökumətə yerli məmurlar lazımdır. Bunu deyən kimdir? Semyonov. Deyir ki, çara və hökumətə yerli məmurlar lazımdır. Elə bunun üçün də məktəblər açırlar. Amma biz daha uzağa baxmalıyıq. Yeni məktəblərdən yeni məqsədlər üçün istifadə etməliyik. Bu sözlər, bu cümlələr kimə aiddir? Semyonova aiddir. Bu işdə fədakarlıq lazımdır. İlk illər çətinlik olacaq. Siz qorxmayın, mən sizə arxayınam. Əməli təkliflərinizi yazın. Fikrinizi mənə bildirin. Hər şeydən əvvəl şagirdlər haqqında düşünmək lazımdır. Taparıq, Dmitri Dmitriyeviç. Kənd-bəkənd gəzməli də olsam tapacağam. Bunu deyən kimdir? Aleksey Osipoviç. Elə bu məqsədlə də Aleksey Osipoviç səfərə çıxmışdı. Deməli, səfərinin əsas məqsədi nə idi? Yerli məmurlar toplamaq, belə deyək də, yerli xalqda məmurlar hazırlamaq. Gecədən xeyli keçmiş, Zayejin qapısı döyüldü. Deməli, gecədən xeyli keçmişdi, Zayejin qapısı döyülür. Əhməd cəftəni çəkib qapını araladı. Qonağı qabağa salıb yol göstərdi. Aleksey Osipoviç göz gəzdirib otağı nəzərdən keçirtdi. Divardan asılmış yarım kürələr xəritəsi, küncdəki qlobus, pəncərənin qabağına və stolun üstünə yığılmış kitablar, dəftərlər diqqətini cəlb etdi. O durub stola yaxınlaşdı. Vərəqləri didib sökülən əlifba kitabını səhifələdi. Sonra dəftərləri açdı. Atları rahatlayandan sonra içəri samavar aparmağa gələn Əhməd qonağın dəftərlərlə əlləşdiyini görüb ayaq saxladı. Aleksey Osipoviç səsə qandırılıb baxdı. Siz müəllimsiniz? Bəli, bilirsinizmi cənab? Əslində mən burada işsizəm. Əvvəllər Bakıya, Yerevana, Gəncəyə gedən poçt faytonları, dilicanlar buradan gəlib keçərdi. Bunu deyən kimdir? Əhməddir. Əhməd deyir ki, bəli, bilirsinizmi deyir cənab? Əslində mən deyir burada nəyəm? İşsizəm deyir. Əvvəllər deyir Bakıya, Yerevana, Gəncəyə gedən deyir poçt faytonları, dilicanlar buradan gəlib keçərdi. Mən də necə deyirlər, boş evə qarovul çəkirəm. Darıxmamaq üçün uşaqları başıma yığıb yazı poza öyrədirəm. Siz nə qədər böyük gördüyünüzü bilirsinizmi? Burada nə var ki, deyə Əhməd sakitcə cavab verdi. Adınız nədir? Əhməddir. Əvvəllər kənd arasında mənə poçt Əhməd deyərdilər. Sonra nədənsə Rus Əhməd oldum. İndi isə yavaş-yavaş Uçitel Əhmədə çevrilirəm. Deməli, birinci poçt Əhməd idi, ikinci Rus Əhməd. Nəyə görə Rus Əhməd deyirdilər? Şapka qoyduğuna görə. Və üçüncüsü isə Uçitel Əhməd. Niyə görə? Çünki artıq uşaqları öyrətməyə başlamışdı. Görək sonra nə olacaq? Poçt Əhməd, Aleksey Osipoviç qəhqəhə çəkib güldü. İndi Uçitol olmusan. Sənin bu kənddə uşaqlara dərs deməyin böyük xidmətdir. Bilirsinizmi, mən Qori seminariyasında işləyirəm. Biz orada təzə şöbə açmışıq. Bağışlayın, siz Çerniyaviski deyilsiniz ki, Aleksey Osipoviç. Bunu sualı verən kimdir? Deyir, bağışlayın, siz Çerniyaviski deyilsiniz ki, Aleksey Osipoviç. Çerniyaviski elə bil Aleksey Osipoviçin daha bir başqa soyadıydı da, belə deyək. Rusların biraz bu soyad məsələsi var axı uzun. Bəli, düz tapmısınız. Bəs siz mənim adımı hardan bilirsiniz? Əşrəfin məktublarından. Deməli, hardan bildiyini deyir. Əhməd deyir ki, Əşrəfin məktublarından. O həmişə sizdən yazır. Axı onu mən oxutmuşam. Əhməd deyir bunu. İndi sizin tələbənizdir. Çox yaxşı tanıyıram. Ən yaxşı oxuyan tələbələrimizdəndir. Demək, siz mənə kömək edə biləcəksiniz. Bunu deyən kimdir? Aleksey Osipoviç. Yatmağa hazırlaşan Cahandar ağan artıq buradan yeni bir hissə başlayır. Bax, görürsünüz nöqtələri qısaldılıbdır yenə. Yatmağa hazırlaşan Cahandar ağan nökərlərdən od tayasına od vurulduğunu eşidən kimi çırağı söndürdü. Deməli, nökərləri gəlir. Cahandar ağaya nə deyir? Deyir ki, tayaya od vurulubdur da. Kimsə tayaya od vurubdur. Belə hallarda düşmənin pusquda dayanıb qapını gözlədiyini yaxşı bildiyindən tüfəngi götürüb pəncərədən bayıra atıldı. İtlərin qəzəblə hürdükləri tərəfə bir-iki güllə atdı. Qaranlıqdan onun atəşinə atəşlə cavab verdilər. Cahandar ağa tətiyi bir də çəkib yenidən nişan almaq istəyirdi ki, itlər qaraltını qovub sahilə indirdilər. O səs-səmir kəsəndən sonra tüfəngini çiyninə alıb ağır-ağır evə qayıtdı. Kişini fikir götürdü. Tez-tez mənə sataşan kim olar? Hətta fikirləşir ki, tez-tez mənə sataşan kim olar? Deyə özünə suallar verdi. Deyəsən, burada ayrı əl var. Bəlkə,
Deməli, artıq başlayır şübhələnməyə. Cahandar ağa duruxdu. Mələyin əvvəlki ərini deyir, indiyə qədər yadına salmadığına, bu barədə təzə arvadı ilə bir kəlmə belə danışmadığına özü də təəccüb etdi. Elə o olacaq, artıq dəqiqləşdirir, deyir, elə o olacaq. Nökərlər geri qayıtdılar. Hamıdan sonra həyətə girən Tapdıq atı dirəyə bağlayıb ağanın yanına gəldi. Deməli, hamıdan sonra gələn kim olur? Tapdıq. Tapdıq onun elə bil ki, belə deyək də nökərlərindən biri idi. Cahandar ağa gözünü geniş açıb qapının ağzına dayanan nökəri süzdü. Nə oldu? Tuta bilmədik. Bunu deyən kimdir? Tapdıqdır. Və hamıdan sonra gələn kimdir? Yenə də Tapdıqdır. Hə, deyir, tuta bilmədik. Ağa, mən qabağını kəsənəcən özünü suya atdı. Deməli, özünü suya atıb. Kişi papirosunu sümürüb otağa gəzindi. Tapdıq cansıxıcı sükutdan yaxasını qurtarmaq üçün astaca dinləndi. Ağa, deyirəm, gülləniz boşa çıxmayıb. Nədən bilirsən? Bundan, deyə Tapdıq əlindəki yum başlığı göstərdi. Deməli, belə deyək də, kişi getmişdi, Allah yar getmişdi, mələyin əri qaçmışdı, amma papağı qalmışdı orada, qana bulaşıbdı. Mələk ürəyinə qorxulu bir şey daman adamlar kimi əsə-əsə başlığı götürdü. Özü də hiss etmədən onundur deyə qışqırdı. Tanıyır da, indi ərinin papağını gəlsinə tanımasın. Cahandar ağanın dişləri kilitləndi. Mələk nə edəcəyini bilmədiyindən yumaq kimi büzüşdü. Kəndin ortasındakı təpədə iri tut ağacının kölgəsində böyük bir mərəkə vardı. İndi də cəmaət böyük maraq və intizarla bura toplaşmışdı. Cahandar ağa da burada idi. Elə bu zaman artıq burada başqa bir hissədən başlayır. Deməli, elə bu zaman Aleksey Osipoviçlə Əhməd mərəkəyə yaxınlaşdı. Aleksey Osipoviç mərəkəlilərə bir əl tutdu. Cahandar ağaya yaxınlaşanda xeyli dayandı. Diqqətlə kişinin üzünə baxdı. Siz Əşrəfin atası deyilsiniz ki? Bəli, Cahandar ağa yavaşca dilləndi və ayağa qalxdı. Uşaq necədir? Canı başı sazdımı? Təkdir, dostlarının ötürü yaman darıxır. Axı bizim məktəbdə Əşrəfdən başqa Göytəpədən heç kəs oxumur. Artıq bunu kimin dilindən eşidirik? Aleksey Osipoviçin. Elə sizin kəndə ondan ötürü gəlmişəm. Gərək kömək edəsiniz, uşaqlardan seçib oxumağa aparaq. Söhbət bu yerdə çatanda aralığa sükut çöktü. Cahandar ağa nə cavab verəcəyini bilmədi. Burada qısaldıblar. Əslində əsər uzun versiyasında belədir ki, burada bir qarşılıq yaranır. Sonra orada bir molla obrazı var. Molla obrazı mənfi obrazdır. Belə deyək də bir növ cəmaatı sanki qızışdırır ki, düşsünlər bunun üstünə, oxumağa razı olmasınlar da, yəni heç kim getməsin. Çünki oxumağa getsəydilər, dini fanatizmi kim təbliğ eləyəcəkdi, harda keçirdəcəkdi, o savadsızlığı harda təbliğ eləyəcəkdi. Amma buna baxmayaraq Cahandar ağa neynir? Aleksey Osipoviçin tərəfindən çıxır, cəmaatı başa salır. Yəni belə deyək də, cəmaat hamısı ondan çəkinirdi deyə ona hörmət edirlər. Belə və Aleksey Osipoviçin belə deyə fikrinə hörmətlə yanaşırlar. Hətta onların belə demək olar ki, həyatlarını belə xilas edir. Yoxsa cəmaat hamısı tökülüşmüşdü Aleksey Osipoviçin və Əhmədin üzərinə ki, onları öldürəcəkdi az qala. Belə. Həyata əks etdirmə növü epik növdədir. Janrı romandır. Dəli Kür romanı. Mövzusu 19-cu əsrin ikinci yarısında Azərbaycan kəndində cərəyan edən mühüm hadisələrdən, çarizmin, müstəmləkəçilik siyasətinin faciəli nəticələrini əks etdirən gerçəkliklərdən götürülübdür. Neçənci əsr? 19-cu əsr. İdeyası bir kəndin timsalında dövrün Azərbaycan gerçəkliyi qarşısında qoyduğu hansı yolla getməli sualının yaratdığı ziddiyyətləri, problemləri romanda əhatəli əks etdirmək. Hansı yolla getməli? Konflikt nədir? Konflikt güclü xarakterə malik Cahandar ağanın və onun ailəsinin Cahandar ağa ilə Allahyar, Molla Sadıq, baxın bu Molla Sadıq idi, bayaq dediyim obraz, mənfi obraz idi. Yerli əhali ilə Çar hakimiyyətinin nümayəndələri arasında idi konflikt. Deməli, kimlər arasında idi? Cahandar ağanın və onun ailəsinin Cahandar ağa ilə Allahyar, Molla Sadıq, yerli əhali ilə Çar hakimiyyəti nümayəndələri arasında. Başlıca problem cəmiyyətdə gedən ziddiyyətli proseslər, köhnə həyat tərzini sıxışdıran yeniləşmə meyllərinin doğurduğu ictimai-siyasi və mənəvi problemlər, çarizmin müstəmləkəçilik siyasəti, kəndlərin torpaqlarının qəsb edilməsi, yəni belə deyək də qanunsuz əllərindən alınması, çarizmin mənəvi
dəyərlərə, mənəvi mühitə təcavüzü və s. Roman 10 ilə 1957-1966-cı illər arası yazılıb və çap olunubdur. Deməli 10 ilə yazılıbdır. Neçənci illər? 1957 və 66-cı illər. İsmail Şıxlının ən iri həcmli romanıdır. Ən iri həcmli. Əsərin adı rəmzi məna daşıyır. Dəli Kür. Dəli Kür obrazı zamanın diktə etdiyi qəlibə çərçivəyə sığmayan Azərbaycan ruhunun ifadəsi kimi mənalandırılır. Xalqın tarixi taleyinin əks olunduğu əsərdə çoxşaxəli sujet və kəskin konflikt vardır. Çoxşaxəli sujet və kəskin konflikt var. Yazıcı xalqımıza xas olan mənəvi dəyərlərin mərdliyi, əyilməzliyi, qonaqpərvərliyin qorunub saxlanılmasını vacib sayır. Çarezmi mənəvi dəyərlərə, mənəvi mühitə, təcavüzünə müqavimətin təsvir olunduğu səhnələr oxucuda milli qürur, iftixar, mübarizlik hissi oyadır. Roman yüksək bədii keyfiyyətləri ilə diqqəti cəlb edir. Əsərdə sujet xətti tədricən inkişaf etdirilir. Hadisələr əsas qəhrəman Cahandar ağa ilə əlaqələndirilir. Daha sonra roman Sovet dövrünün qadağalarına baxmayaraq yüksək təbəqənin təmsilçisi baş qəhrəman səviyyəsinə qaldırılmışdı. Romanda deyir, Sovet dövrünün qadağalarına baxmayaraq yüksək təbəqənin təmsilçisi baş qəhrəman səviyyəsinə qaldırılmışdı. Surətlərin əksəriyyəti öz fərdi keyfiyyətləri, fərqli dünya görüşləri ilə Cahandar ağanın xarakterinin açılmasına cəlb olunur. Müəllif surətləri fərqləndirmək üçün müxtəlif üsullardan uğurla istifadəyə müvəffəq olmuşdur. Əsərin gərgin konflikt, qəhrəmanların hadisələrin xarakterinin açılmasında təbiət lövhələrindən istifadə, zəngin bədii dili, tutarlı təsvir və ifadə vasitələri onu oxunaqlı edən mühüm məziyyətlərdir. Əsərdə Çar hökuməti nümayəndələri ilə onlardan xeyir gözləməyən yerli əhali arasında qarşılıqlı inamsızlıq, divandərənin cəmaatın mövcud həyat tərzinə müdaxiləsi və s. real həyatı lövhələrlə əks etdirilir. Deyəcəksiniz, divandərə görmədik axı biz orada. Bu əsərin uzun versiyasındadır. Hadisələrin əsas və böyük hissəsi Qazax mahalında, Kür qırağında, Göytəpə kəndində, müəyyən hissə isə Qori seminariyasında baş verir. Qori müəllimlər seminariyası ilə bağlı hadisələr Əhmədin, Çerniyevskinin simasında ziyaların maarifçilik fəaliyyəti xalqın həyatında yeni səhifələrin açılacağından xəbər verir. Yəni bir gələcək, bir işıq, bir ümid özünü göstərir. Tarixi romandır. Baxın, tarixi romandır Dəli Kür, amma ailə məişət məsələləri, xalqın adət-ənənələrinin təsvirinə geniş yer verilibdir. Zərnigar xanım üçün problem odur ki, həyat yoldaşı Cahandar ağa Mələk adlı qadını qaçırıb və evə gətirib. Məhz ilk problem bu hadisə ilə Cahandar ağanın ailəsi fonunda başlayır. Romanda müxtəlif dünya görüşlü insanların canlı, bitkin obrazları yaradılmışdı. Onların hər biri səciyyəvi cizgiləri, fərdi xüsusiyyətləri ilə fərqlənir. Obrazlar və onların taleyi. Cahandar ağadan danışaq. Deməli, Keçəl Həmzə Rüstəm bəydə ziddiyyətli obrazdır. Həmçinin Cahandar ağada faciəvi obrazdır. Əsərin baş qəhrəmanı Cahandar ağa xaraktercə mürəkkəb, ziddiyyətli obrazdır. Həmçinin dedik kim? Keçəl Həmzə, bir də Rüstəm bəy ziddiyyətli obrazdır. Milli xarakteri dolğun şəkildə təcəssüm etdirən Cahandar ağa və onun ailəsinin keşməkeşli həyatı qarşılaşdığı maneələr şəxsi mahiyyət daşımır. Baxın, şəxsi mahiyyət daşımır, ictimai mahiyyət daşıyır. Dövrün hökmü ilə baş verir. İstər şəxsi düşmənləri, istərsə də Çar hakimiyyətinin nümayəndələri ilə qarşılaşmada Cahandar ağa mərd, igid, güclü xarakterli bir şəxsiyyət olduğunu sübut edir. O, öz evini, ailəsini, torpağını müdafiə etməyə qadirdir. Mübarizdir, asanlıqla təslim olmur. Əzmkardır. Cahandar ağa Mələyə qaçırdıqdan sonra bəzi xoşagəlməz hadisələr baş verməyə başlamışdı. Bir gecədə nökərlərindən eşitdiyi ki, ot tayalarına od vurulub. Hücum edib od vuranı tutmağa çalışsa da o qaçır. Yalnız Cahandar ağanın gülləsi dəyən yun başlığı düşüb qalır. Yun başlığı Mələyə göstərəndə o başlığın Allahyarın olduğunu bildirir. Cahandar ağa Mələyə qaçırmaqla etdiyi səhvi aydın dərk edir. Baxın, aydın dərk edir. Bəzən suallarda düşür ki, dərk etmir, amma dərk edir. Arvadı Zərnigarın küsməsi, oğlu Şamxalın ailədən getməsi, onun daxilən çəkdiyi izdirabları artırır. Zamanın tələbi ilə baş verən bəzi dəyişikliklər də onun faciəsinin səbəblərindən biridir. Bacısı Şahnigarı Kür qırağında güllələyərək öldürür. Baxın, bacısı Şahnigar.
Bacısını öldürməsinin səbəbi Şahnigarın Molla Sadığın evində təşkil olunan meyxanada iştirak etməsi idi. Molla Sadığın evində təşkil olunan meyxanada iştirak etməsi. Molla Sadıq Cahandar ağanı sandırmaq üçün bacısını bir yola meyxanaya cəlb edir. Cahandar ağa məclisə gələrək Şahnigarın orada kür qırağına aparıb güllələyir oradan. O dövrdə deyir, at ağa üçün çox önəmli hesab olunurdu. Allahyarın namərtcəsinə hərəkət edərək çox sevdiyi atının Qəmərin quyruğu və yalını qırxması ona ağır təsiridir. Deməli, Qəmər idi atın adı. Onun yalını, bir də yal, yəni onun saçlarını, bir də quyruğunu qırxması. Bu da kişinin namusuna toxunmaq deməkdir. Bundan sonra Qəməri çölə çıxarmağın mümkünsüzlüyünü dərk edən Cahandar ağanın gücü xeyli azaldı. Bu halda atını uçurumdan atıb öldürməyə məcbur olur. Atını uçurumdan atır. Düşməni Allahyarı elə evində öldürür. Deməli, düşməni Allahyarı da evində öldürür. Nə qədər adam öldürür bu? Çarizmin müstəmləkəçilik siyasətinə, divan dərənin xalqın işinə qarışmasına, xalqın torpağının haqsızlıqla əllərindən alınmasına etiraz edir. Deməli, çarizmin müstəmləkəçilik siyasətinə, divan dərənin xalqın işinə qarışmasına, xalqın torpaqlarının haqsızlıqla əllərindən alınmasına etiraz edir. Kim? Cahandar ağa. Rus Əhməd və Çernyevski Cahandar ağa ilə görüşüb ondan kömək istəyirlər. Çernyevski və Əhmədi qara güruhdan qoruyan Cahandar ağa həm də qonaqpərvərdir. Xalqın adət ənənəsinə qarşı çıxanları susturmağı bacarır. Deməli, qara güruhdan qoruyur. Qara güruh o deməkdir ki, bir növ onu öldürəcəkdilər də, onları öldürəcəkdilər cəmaat gəlib həm Rus Əhmədi, həm də Çernyevskini, yəni Aleksey Osipoviç. Çernyevski deyəndə, yəni Aleksey Osipoviç nəzərdə tutur. Onları öldürəcəkdilər, amma o qara güruhdan, o cəmaatın belə deyək, toplumundan qurtarır. Cahandar ağa qonaqpərvərdir. Xalqı adət ənənəsinə qarşı çıxanları susturmağı bacarır. Lakin onun ağa, mülkədar kimi sinfi təbiəti kəndlərə kasıb gəmiçi ailəsinə münasibətində özünü büruzə verir. Deməli, kasıb gəmiçi ailəsinə münasibətində kəndlərə yuxarıdan aşağı baxır. Bayaq biz bunu harda kimi ilə oxşar götürdük? Xurşudbanu Natəvanda Knyaz Xasa ilə. Pristav kəndə gəlib xəbər verir ki, Kür çayının o biri üzündəki meşə və torpaqlar artıq padşahın qoruq yeridir. Ora heç kəs ayaq basmamalıdır. Bundan sonra kəndlilərlə pristav və kazaklar arasında ziddiyyətlərin əsası qoyulur. Xalq xüsusi bunu gəlib deyən kimdir? Pristav. Pristav kəndə xəbər gətirir ki, bəs Kür çayının o biri üzündəki meşə və torpaqlar artıq padşahındır və ora heç kəs ayaq basmamalıdır. Bundan sonra deyir, kəndlilərlə pristav və kazaklar arasında ziddiyyətin əsası qoyulur. Xalq xüsusilə Rus Əhməd, Molla Sadıq və Cahandar ağa buna etiraz edərək bildirirlər ki, xalq bu torpaqlarla dolanır. Kim? Deməli, Rus Əhməd, Molla Sadıq, bir də Cahandar ağa. Molla Sadığın əslində pis olduğunu deyirik, mənfi obrazı, amma burada müəyyən qədər görürük ki, belə deyək də, ziddiyyətli deyə bilmərik, tam olaraq ziddiyyətli deyil. Çünki ziddiyyətli onda olar ki, onun yaxşı əməlləri də olar. Yəni, pis əməlləri ilə bərabər ola da, yaxşı əməlləri seçilir. Amma burada Molla Əhmədi sırf bu işinə görə biz onu ziddiyyətli deyə bilmərik. Daha sonra, xalq bu torpaqlarla dolanır. Amma pristav dediyindən dönmür. Amma kəndlərin ciddi müqaviməti ilə üzləşir. Cahandar ağanın taliyi faciəli bitir. Pristav və kazaklar yenidən kəndə gələndə Cahandar ağanı da yanlarına çağırtdırırlar. Amma Cahandar ağa onların gecə vaxtı boşuna gəlmədiklərini düşünüb silahlandı. Pristavın qəbuluna getməyib, gözləməyə başladı. Kazaklar Cahandar ağanın evinə gəldilər və burada silahlı münaqişə yarandı. Cahandar ağa yaralanır və atın üstündə özünü kürə atır. Deməli, neyinir? Atın üstündədir, özünü kürə atır. Oğlu Şamxal kazaklar getdikdən sonra atasını tapır. Cahandar ağa o zaman can verirdi. Deməli, can verəndə tapır. Cahandar ağa qarşılaşdığı maneələri dəf etmək üçün son nəfəsinə qədər mübarizə aparır. Əyilməzliyini hər addımda sübut edir. Zamanın sərt axarının yaratdığı yeni ictimai-siyasi şəraitdə məhvə məhkum olan Cahandar ağa Dəli Kürün burulğanlı sularında həyata vida edir. Deməli, Dəli Kürün burulğanlı sularda həyata vida edir. Onun faciəsini şərtləndirən yalnız tarixi hadisələrin gedişi deyil, həm də şəxsi həyatındakı mənəvi sarsıntılar, ağır nəticələrə gətirib çıxaran məqamlardır. İndi isə birinci arvadı Zərnigardan danışırıq. Zərnigar Cahandar ağanın həyat yoldaşıdır. Mələyin evə gətirilməsi onu sarsıdır. Cahandar ağaya qarşı açıq etiraz edə bilmir. Oğlu Şamxaldan kömək gözləyir. Mələyin evdən qovulmasına nail ola bilmir.
Deməli, nail ola bilmir. Şamxaldan danışırıq. Cahandar ağanın böyük oğludur, təhsilsizdir, təhsilsiz, mərddir. Şamxal atası ilə aralarında ziddiyyətli münasibətlərə baxmayaraq, Cahandar ağanın milli varlıq uğrunda mübarizəsini davam etdirən obraz kimi yadda qalır. Bir növ atasından eyni oxşar xasiyyətə malik idi, xarakterə. Ailəsinə yad qadının gətirilməsinə etiraz edir. Şamxal evə gəlincə anası Zərnigar atasının mələyi qaçırdığını deyir. Şamxal da mələkdən evdən çıxıb getməyini tələb edir. Mələyin cavab qaytarması Şamxalı özündən çıxarır və onu xəncərlə vurmaq istəyir. Amma Cahandar ağa vaxtında yetişir, tüfənglə Şamxalın xəncərini vurur. Baxın, Şamxalın əlində bəzən silah deyə verirlər. Şamxalın əlindəki silah deyildi də, xəncər idi. Yəni odlu silah deyildi. Ata və oğul deməli arasında münaqişə yaranır. Yalnız nökərlər gəlib Şamxalı atasının əlindən alıb apara bilirlər. Beləliklə Şamxal bir də geri dönməyəcəyi şəkildə evi tərk edir. Romanın sonuna qədər atası ilə barışmır. Şamxal evdən çıxıb dostu Çərkəzgilə gedir, gecəni orada qalır. Belə qərara gəlir ki, ev tiksin, ailə qursun. Belə də olur. Şamxal kəndin kənarında cavanların da köməyi ilə ev tikir. Çərkəzin bacısı Güləsəri qaçırıb onunla evlənir. Əsərin sonuna kimi atası ilə aralarında ziddiyyət olmasına baxmayaraq, daim gözünü ailəsinin üstündən çəkmir. Atasına sataşılması onu da narahat edir. Əşrəfdən danışırıq. Əşrəf Cahandar ağanın həyatının və onun təmsil etdiyi həyat tərzinin qürubunda Əşrəf yeniliyi təcəssüm etdirən gəncliyin nümayəndəsi kimi diqqəti cəlb edir. Deməli, yeniliyi belə deyək də, əslində Şamxalla atası Cahandar ağa demək olar ki, oxşar xarakterə sahib idi. Əşrəf isə bir növ yeniliyçi idi. Onlar köhnə fikirli idi. Bu isə yeniliyçidir və atası ilə Şamxalla zid xarakterə sahib idi. Cahandar ağanın kiçik oğludur. Deməli, kiçik oğludur. Qori müəllimlər seminariyasında təhsil alır. Maarifçidir. Bacısının da oxuyub yazmağı bacarmağını istəyir. Seminariyadan kəndə gələrkən meşədə kazaklarla qarşılaşır. Sonda Əşrəfi də seminariyada baş verənlərə görə həbs edirlər. Sonda məktəbdən qovulur. Atası öldükdən sonra kəndə qayıda bilir. Salatın. Deməli, sonda deyir Əşrəf də seminariyadan baş verənlərə görə həbs edirlər. Sonda məktəbdən qovulur. Atası öldükdən sonra kəndə qayıda bilir. Salatın Cahandar ağanın qızıdır, təhsilsizdir, dövrün tipik mülkədar qızıdır. Ürəyi təmiz insandır, bir neçə dəfə təhlükəyə məruz qalır. Bir dəfə atılan güllə belindəki səhəngə dəyir, Allahyar tərəfindən qaçırılır. Allahyar da qisas almaq üçün qaçırtmışdı. Allahyar Cahandar ağanın qızını qaçırdıb Həsən ağanın evinə gətizdirir. Kimin evinə gətizdirir? Həsən ağanın. Həsən ağa isə Cahandar ağanın yaxın dostu idi və bundan Allahyarın xəbəri yox idi. Beləliklə qızın kim olduğunu öyrənən Həsən ağa Allahyarı evdən qovur və Cahandar ağaya xəbər aparır. Qaçırılma hadisəsi baş verərkən Cahandar ağa ailəsinin yanında deyildi. Deməli, qaçırılma hadisəsidir baş verəndə Cahandar ağa ailəsinin yanında deyildi. Ona görə də o gələnə kimi artıq Salatın geri qaytarılmışdı. Cahandar ağa bunu öyrənəndə Salatın düşünür ki, atası onu öldürəcək. Amma belə olmur. Şahnigar Cahandar ağanın gözünə görünür və Salatının günahsız olduğunu deyir. Şahnigar. Yəni ki, onun bacısıdır. Cahandar ağa və Salatına toxunmur. Cahandar ağa da deyir, Salatına toxunmur. Şahnigar Cahandar ağanın bacısıdır, şən təbiətlidir, təhsilsizdir, deməli təhsilsizdir. Cahilliyi onun meyxanaya gedib çıxmasına səbəb olur. Qardaşından qorxusu da yalanlarla inanıb Molla Sadığın evindəki məclisə gedir. Qardaşından qorxsa da deyir, yalanlara inanıb Molla Sadığın evindəki məclisə gedir. Meyxanaya Cahandar ağa da gələndə artıq başına da nə gələcəyini bilirdi. Kürün qırağında öldürülsə də cəmaata deyilir ki, güya intihar edib. Mələk isə kimdir? Mələk sözünü deməkdən çəkinmir. Allahyarın başlığını görüb tanıyır. Cahandar ağanın evində olmaqdan şaddır. Hətta burada olmaqdan şaddır. Mələk Allahyarın 8-ci həyat yoldaşı idi. Bu iddiadan var. Əslində belə deyək, Mələk mənfi obraz deyildi. Mələk çünki özü də bir belə deyək, kasıb bir ailədə böyümüşdü. Allahyar da onu məcburi qaçırtmışdı. Səhv eləmirəmsə elə bir şey idi. Xaraktercə mənfi obrazdır Allahyar. Xaraktercə mənfi obrazdır. Düşməni ilə açıq döyüşə girməkdən çəkinir. Hətta çəkinir də, çəkinməsəydi gəlib atın quyruğunu qırxmazdı. Arxadan vurmaqla qisas almaq istəyir. Mənəvi cəhətdən yoxsuldur, namərd obrazdır.
Mələyin yoxa çıxmasını öyrənən Allahyar onu axtarmağa başlayır. Yaxın qohumlarına da getmədiyini öyrəndikdən sonra qəzəbi daha da artır. Allahyar mələyə də pis münasibət göstərsə də, onun qaçırılması qüruruna toxunur. Cahandar ağanın o tayasını yandırır, Salatını öldürməyə və qaçırmağa cəhd edir. Molla Sadıqla da işbirliyi edib Cahandar ağaya zərbə vurmağa çalışırdı. Molla Sadıqla, bilirik ki, Molla Sadıqla mənfi obrazdır. Salatını qaçırmaq fikrini də Allahyarın ağlına elə Molla Sadıq salır, şərəfsiz. Salatını qaçırdıqdan sonra Qəmərin yalını və quyruğunu qırxır. Deməli, Qəmər də Cahandar ağanın atı idi. Bundan sonra Cahandar ağa Allahyarın evinə gələrək onu elə oradaca güllələyir. Daha sonra gəlirik Molla Sadıq. Molla Sadıq obrazı bütün din xadimlərinin təmsilçisi idi. O, məfhumatın, fanatizmin müdafiəçisi, yeniliyin, təhsilin əleyhdarı kimi dövrün reallığını, həyat həqiqətini əks etdirir. Deməli, fanatizmin müdafiəçisi, təhsilin əleyhdarı idi. Gənclərin təhsil almasına qarşıdır. Daha sonra Cahandar ağaya qarşı düşmən münasibətindədir. Cahandar ağanı sındırmaq üçün müəyyən şeylərə əl atır. Daha sonra Cahandar ağanı sındırmaq üçün müəyyən şeylərə əl atır. Lakin kənd əhalisinə məxsus meşənin Çar hakimiyyəti tərəfindən qəsb edilməsinə etiraz etməsi Molla Sadığın milli həmrəylik hissindən məhrum olmadığını göstərir. Nəhayət bir yaxşı işi gördük bunun. İndi gəlirik Pristav. Pristav Çar məmurlarının tipik nümayəndəsidir. Çarizmin siyasi-iqtisadi mövqeyi gücləndikcə, milli mənafiyə təcavüzü artdıqca Pristavın da yerli əhaliyə münasibəti dəyişir, davranışı sərtləşir. Əvvəl Göytəpəyə gələndə düşünürdü ki, kəndliləri rahatlıqla qorxudacaq. Cahandar ağanın yerini Molla Sadıqdan öyrənmək istəyir. Rus Əhməddən şübhələnir. Kəndlilərlə onun arasında inamsızlıq mövcuddur. Kəndlilər saf niyyətləri, halal əməyə bağlı olmaları ilə diqqəti cəlb edir. Ağır güzaran keçirən bu insanlar Cahandar ağanın sahiblik etdiyi kənddə mülkədar kəndli münasibətlərində öz sinfi mövqelərinə uyğun hərəkət etsələr də, qeyrət namus məsələlərində milli dəyərlərdən çıxış edirlər. Rus Əhməddən danışaq. Rus Əhməd Peterburqda hüquq fakültəsinə təhsil alıb. Deməli, Peterburqda hüquq fakültəsində təhsil alıbdır. Rus Əhməd 2 ildir ki, Göytəpəyə gəlib. Zayiş, yəni qonaq evində yaşayırdı. Cəmaət onu əvvəlcə Poçt Əhməd, sonra isə Rus Əhməd çağırırdılar. Ata-anasının da özündə üz döndərdiyini deyir. Ata-anasının da özündə üz döndərdiyini deyir. Rus Əhməd həm də Cahandar ağanın oğlu Əşrəfin təhsilə yönəlməsinə yardımcı olmuş, onun Qori seminariyasına təhsil almasına nail olmuşdu. Çernyavskiyə kömək edir ki, Göytəpədən bir neçə gənci Qori seminariyasının müsəlman şöbəsinə təhsil almaq üçün yola gətirsin. Mollaların cəmaatın gözünün açılmağına qarşı olduqlarını düşünürdü. Molla Sadıqla münasibəti pis idi. Əşrəf Qori seminariyasına oxumaq qərarına gələndə Molla Sadıq günahı Əhməddə görmüşdü. Güya Əhməd uşaqları mollaxanadan qaçırır. Yəni öz mənafeyini düşünür burada da. Pristav kəndlilərlə söhbət edərkən xalqın müdafiəsinə qalxır ki, Əhməd əsərin sonunda Kazaklar tərəfindən həbs olunur. Əsərin sonunda Kazaklar tərəfindən həbs olunur. Deməli, Dəli Kür əsərindən bu qədər. Məsləhət görərdim ki, uzun versiyasından oxuyaq ki, daha aydın, daha belə deyək, əsas o məqamlar daha aydın olsun bizə. Sağ olun, salamat qalın. Əgər bura qədər dinlədinizsə, kanala abunə olmamısınızsa, kanala abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.